YouTuberli xəyallar quran hər kəs, hər kəs sizin üçün Qafqaz TV qapılarını özümüzə açdı. Uşaqlar üçün video blogerlik kursu. Bu kursda uşaqlar nələr öyrənəcək? Videoların ssenarisinin hazırlanması, çəkiliş texnikası ilə işləmək, səs avadanlığı ilə işləmək, işıq avadanlığı ilə işləmək, montaj proqramlarında işləmək. Bunun üçün bizə nə lazımdır? Qələm, nərə ideya, stativ, kamera, mikrofon, qulaqlıq, kontur ışıqlar, ön ışıq, yayın ışıq, kompüter. Bir sözlə, maraqlı, sevilən videolar hazırlamaq və populyar YouTube-umuzu olmaq üçün lazım olan bütün bilik və bacarılar 3 aylıq bir kursun daxilində uşaqlara öyrədiləcək. Kurslar ödənişlidir. Kursa qeydiyyat üçün əlaqə nömrəmiz 077-399-91-11. Qafqaz televiziyasının gmaili tvqafqaz@gmail.com. Bu yay çox maraqlı olacaq.